Doğma Yurtta Doğma Radyo 102.7 FM. Salam, axşamınız xeyir, hörmətli dinləyicilər. Studiyada mən Yunis Sorucov, Azərbaycan Nədən Danışdı proqramının növbəti buraxılışını təqdim edirik. Əziz dinləyicilər, xəbərləri təqdim etdik. Bu arada xatırladım ki, bizi hazırda canlı yayımda CBC FM Azərbaycanın həm Facebook, həm də YouTube səhifələrindən izləyə bilərsiniz. Bir qədər əvvəl qeyd etdiyim mövzuları hal-hazırda telefon xəttində olan müasir İnkişaf Birliyinin sədri, siyasi şərhçi Mübariz Göyüşlü ilə müzakirə edəcəyik. Axşamınız xeyir Mübariz müəllim, xoş gördük sizi. Salamlayıram, hər vaxtınız xeyir olsun. Mən əvvəlcə verilişimizə başlamazdan öncə mən istəyirdim ki, prezidentin dünən Xocalı'dakı səfərinə bir toxunaq. Çünki bu tarixi səfər idi. Bundan düzdür, bundan əvvəl də prezident Xocalı'da olmuşdu. Lakin bu dəfəki səfərin özəlliyi həm də ondan ibarət idi ki, artıq Xocalılar öz doğma yurtlarında yaşamağa başladılar. Bu səfər sizdə hansı təəssüratı yaratdı? Prezidentin orada çox mühüm bəyanatlar oldu. Mən istəyirdim bir qədər əvvəl bir qədər bu barədə danışaq. Təşəkkür edirəm. Bizim üçün Xocalı adı bugünün özündə də, dünən də belə idi. Yəqin ki, gələcəkdə də belə olacaq ki, hər zaman çox həssaslıq daşıyan bir mövzu olacaqdır. Yəni, tək bir Xocalı sözünün özü belə bizim xalqın qan yaddaşında, tarixində çox dərin bir iz buraxmış bir addır. Yəni bu baxımından Azərbaycan prezidentinin ora səfər eləməsi, orada yeni binaların tikintisi, evlərin tikintisi və əhalinin artıq ilk qrupunun köçürülməyə başlaması, onlarla keçirilən görüş, orada edilən çıxış, verilən bəyanatlar hesab edirəm ki, həmin o qan yaddaşımıza bizə bir təsəlli olur bu məsələlərdən. Çünki Xocalı bizim üçün çox amansız bir mövzu olmuşdu. Xalqımızın faktik olaraq belini qırmışdı yəni bu faciə. Və bu mənada mən düşünürəm ki, Ali Başkomandanın müzəffər görkəmdə və qalib ədası ilə orada davranışları, çıxışları bizim sakinlərin orada o sevinç hissi ilə prezidentlə bir yerdə görüşməsi, fikir mübadiləsi eləməsi və prezidentin oradan verdiyi önəmli bəyanatlar bizim o yaramıza sanki belə deyib sağalmasına kömək olur. O ağrılı acılı məqamları hardasa unutmağımıza daha doğrusu yəni bir növ onun həll olunmasına sanki kömək olur. Bu mənada mən çox önəmli hesab edirəm və orada cənab prezident iki məqamı xüsusilə qeyd elədi, mənim də diqqətimi cəlb elədi. Bunun birincisi o idi ki, bu faciəyə görə, bu soyqırıma görə Ermənistan üzr istəməlidir və təbii ki, hətta yeri gəlsə təzminat da ödəməlidir. Çünki belə bir dəhşətli soyqırımı 20-ci əsrdə, 21-ci əsrdə bu cür hadisələrin baş verməsi bu yəni heç bir şəkildə bağışlanıla bilməz. Və digər bir məsələ yenidən Ermənistanda revanşistlərin hakimiyyətə gəlməyə cəhd göstərmə məsələsidir ki, yəni Azərbaycan bu məsələlərə də hazırdır. Əgər hər hansısa bir yəni onlar hakimiyyətə gələrlərsə, Azərbaycana qarşı hansı ərazi iddialarını çıxış edirlərsə, bu dəfə biz onlara qarşı daha amansız olacağıq. Mübariz müəllim, siz necə düşünürsünüz? Ümumiyyətlə, Xocalı soyqırımına görə Ermənistanın siyasi hakimiyyətinin üzr istəməsi Azərbaycandan bu münasibətlərin normallaşdırılması və sülh sazişinə gedən yolda bir şərt kimi çıxış edə bilərmi? Əlbəttə edə bilər. Yəni, ermənilər, Ermənistan hakimiyyəti dəxli yoxdur. Yəni, bugünkü hakimiyyət eləməyib, o vaxtki hakimiyyət eləyibdir. Onu eləyənlər sağdırlar, yaşayırlar. Və biz onların cəzalandırıldığını da görmürük. İstər rəhbər şəxslər, istər onu icra eləyən, onların əmrini yerinə yetirən şəxslər. Düzdür, bəzilərini biz həbs eləyib Bakıya gətirmişik, Azərbaycan xalqına qarşı cinayətlərdə iştirak edənlərin. Amma ümumən götürəndə hələ cəzalandırılmalı olan ermənilər var. Bu mənada mən hesab edirəm ki, bizim belə tələbdə çıxış eləməyimiz tamamilə haqlıdır, təbiidir. Və mən sizə deyim ki, Ermənistan əslində bizdən çox şeyə görə özür istəməlidir. Təzminat ödəməlidir. Bunun biri Xocalı soyqırımıdırsa, digərləri, baxın, o 4-5 minlik bizim itkin düşən əsir və girovlarımız taleyi naməlum qalmış şəxslərdir. Minalara, basdırılmış minalara görə
həlak olan, şikəst olan, şəhid olan, yaralanan insanlarımızdır, hərbiçilərimizdir və s. və bizim bu şəhərləri, kəndləri, qəsəbələri viran eləyiblər. Yəni, faktik olaraq orada bir daşı daş üstə qoymayıblar. Bizim mədəniyyət abidələrimizi, bizim məhzidlərimizi nə vəziyyətə gətiriblər, nə günə qoyublar. Və bizim ərazimizdə başqa ölkələrdən gətirilmə erməniləri məşkunlaşdırıblar qanunsuz olaraq. Bütün bunlar hamısı cinayət əməlləridir. Hesab edin ki, bütün bunlara görə erməni xalqı, erməni hakimiyyəti Azərbaycan dövlətindən və xalqından üzr istəməlidir və bizim hətta buna görə təzminat tələb etmək də həm qanuni, həm də mənəvi haqqımızdır. Və əgər Azərbaycan dövləti belə bir tələblə etmirsə, bu həm də ona görədir ki, biz sülh gündəliyinə sadiqik, biz sülh sazişi imzalanması üçün problemlərin yaşanmağını istəmirik. Amma biz Ermənistanın, ermənilərin xalqımıza qarşı törətdiyi məsələlərdən də sadəcə əl çəkəcəyik, unudacaq deyə bir məsələ də yoxdur. Cənab Prezident də qeyd edib ki, bu məsələləri unutmaq olmaz və biz unutmayacaq bunları. Hal-hazırda İrəvanda davam edən etiraz aksiyaları fonunda Başnazir Nikol Paşinyan sülh çağırışları səsləndirir və o bugünkü çıxışında deyib ki, əslində sülh sazişi ilə bağlı bütün məqamlar razılaşdırılıb, əsas prinsiplərdən gedir söhbət və yalnız onun izalanması yeri və tarixi barədə danışmaq olar. Sizcə Nikol Paşinyanı bu qədər əminliklə danışmağa vadar edən səbəb nədən ibarətdir? Doğrudan mı hər şey razılaşdırılıb? Hesab eləm ki, onun əminliyinin ən əsas səbəbi Azərbaycanın aydın bir xətli siyasət yürütməsidir. Azərbaycan prezidentinin bəyanatlarının aydın, dəqiq və anlaşılan olmasıdır. Azərbaycanın sülh gündəliyinə sadiqliyidir. Yəni, bunlar yəqin ki, əsas ola bilər. Çünki biz qalib dövlət olmağımıza baxmayaraq, sülh məsələsindən, sülh sazişindən, oyla bağlı məqamlardan geri çəkilməmişik. İlk gündən, müharibə bitəndən dərhal sonra nə təklif etmişdiksə, bu gündə o fikirlərdəyik, o düşüncədəyik, o qərardayıq. Sadəcə olaraq, mən Nikol Paşinyanın sülh göyərçini kimi çıxış eləməsinə bir o qədər də inana bilmirəm. Çünki erməni xidləti ümumiyyətlə, yəni bizdə əminliyə imkan vermir. Biz bunların illərlə hansı davranışlar göstərdiyinin şahid olmuşuq. Biz Azərbaycan xalqı bundan çox böyük əzab əziyyət çəkib, belə bayaqlar Xocalı soyqırımı hələ bir tək faktdır, yəni biz bunu xatırladıq. Nə qədər belə məsələlər var. Ona görə mən ermənilərin COP29-a qədər sülh sazişi ilə bağlı dediklərində səmimiyyətə tam inana bilmirəm. Biz keçən ildə çox yaxın idik. Yay aylarında təxminən xatırlayıram. Açıqlamalar verilirdi qarşılıqlı olaraq həm Azərbaycandan, həm Ermənistandan və biz bu məsələyə sadiq də qaldıq. Amma onlar separatizmi qızışdırdılar. Nə oldu? Orada Qarabağda, Xankəndidə o cəhənnəmə vasil edilmiş o separatizmin liderləri orada seçki keçirdilər. Bir dırnaqarası lideri göndərib başqasını gətirdiyində bizim aidiyyəti qurumlar onlara istədikləri dırnaqarası çayı bu gətiriblər burada təqdim eləyirlər. Və bax bu cür hadisələrlə, bu cür əməllərlə məşğul oldular. İndi biz sərhədin, şərti sərhədin müəyyən bir hissəsini müəyyənləşdirmişik və bu da əlbəttə böyük bir hadisədir. Bəlkə bu da Paşinyana biraz da bu fikirləri söyləməkdə əsas veribdir, haqlı da hardasa. Amma ümumən və əsasən götürəndə erməni xisləti, Paşinyan kimi şəxslərin, Köçəryan Sərkisyan kimi şəxslərin verdikləri vədə əməl eləyəcəklərinə inanmaq bir o qədər də mümkün deyil. Biz özümüzə inanırıq, biz Ali Başkomandana inanırıq və onun əmrini gözləyən hər an bu erməni problemini yenidən həll etməyə hazır olan Azərbaycan ordusuna inanırıq. Və sonda sizdən bir məsələyə də münasibət öyrənmək istəyirəm. Rusiya tərəfindən Xankəndidə konsulluq açılması ilə bağlı təşəbbüslər irəli sürülür. Bu təşəbbüslərin nə dərəcədə real olması ilə bağlı sizin fikirlərinizi öyrənmək istərdik. Mən tanış oldum bu məlumatla, amma yəni düşüncəm belədir ki, hansı əsasla yəni bu Xankəndində konsulluq istəyir? Bu bir qədər mənim üçün açığın deyim qaranlıq qaldı. Çünki Xankəndində Rus yoxdur, Rusiya vətəndaşı yoxdur. Hələ ümumiyyətlə elə yeni-yeni məskunlaşma prosesi gedir. Azərbaycanlılar özləri hələ yeni qayıdırlar ora. Və orada Rusiya
dövlətinə məxsus konsulluq nə kimi fəaliyyət həyata keçirəcək? Bu bəlli olan məsələ deyil. Özdə niyə məhz Xankəndini sən istəyirsən? Və bəllidir ki, özdə həssaslıq daşıyan bir yerdir Xankəndi. 100 ilə yaxındır ki, bir qara yaraydı belə deyək də, obrazlı və kobud desək Azərbaycanın mətnində. Və biz bu məsələni həll etmiş olduq. İndi belə bir təklifin çıxış etməsi açığın deyim, o qədər də xoş qarşılamadım. İndi Azərbaycan dövləti və onun rəhbərliyi bu məsələləri necə həll etmək lazım olduğunu daha yaxşı bilir. Amma şəxsi fikrimi söyləyərdim ki, buna ehtiyac görmürəm. Yəni, məsələn, başqa bir şəhərdə deyək ki, bilmirəm, Naxçıvanda var mı, yox. Bəlkə də Naxçıvanda istəsələr bir o qədər biz belə bu şəkildə qarşılamaz. Yəni, ola bilər ki, orada Rusiya vətəndaşı olar və ya Rusiyaya aid hansı fəaliyyətdir. Amma Xankəndində belə bir məsələnin olmasına mən düşünürəm ki, gərək yoxdur. Rusiya tərəfindən belə bir təklif verilməsi də bir qədər anlaşılmaz oldu mənim üçün. Yəqin ki, Azərbaycan dövləti bunu necəsə hansı formada cavablandırıb bu məsələni həll edəcək. Mübariz müəllim, çox sağ olun efirimizə qoşulduğunuz üçün və maraqlı müsahibəyə görə sizə bir daha təşəkkür edirik. Hörmətli dinləyicilər, bir daha xatırladaq ki, bizimlə telefon xəttində müasir İnkişaf Birliyinin sədri, siyasi şərhçi Mübariz Göyüşlü idi. Bununla da verilişimiz başa çatır. Biz sizinlə sabah yenidən eyni vaxtda və eyni məkanda görüşəcəyik. Sağ olun.